Görək, komandamız yekunda çempionluğu gətirə biləcəkmi? Bu arada start heyətlərlə tanış ola bilərik, artıq başlayaq. Meydan sahibi 7 Yusif Quliyev kapitanımız, 8 Rəşad Şirməmmədli, 10 Kaya Petku, 11 İbrahim Eynullalı, 14 Arzu Məmmədli və 20 Əli səfərə sərfəli nəticə ilə qayıdacaq. İşarə gəldi, maç başladı, oyna. Qəbələ futbolçuları başladılar, uğurlar arzuluyduq kollektivimizə. İşarə gəldi. Qapıya doğru birbaşa zərbə və topu qaytardı, növbət zərbə. Top qapıdan aralı keçdi. Burada Cavidan Babayev onun komandasına baha başa gələcəkdi. Baxırıq episodun təkrarına. Cahid Zalovun zərbəsi və yekunda son nöqtəni qoya bilmədi Ömər Xasməmmədli. Komandamızın hücumu. İndi təhlükə var. Rəqib qapı qarşısında ötürməyə. Qapıya doğru zərbə lazımdır. Yox, təəssüf. Gözəl fürsəti boşa verdik. Hesabı aça bilərdik, baxırıq episodun təkrarına, hər şeyi düzgün eləmişdi. Rəşad Şirməmmədli sadəcə dəqiq zərbə lazım idi. Boş qapıya, yenə komandamızın hücumu. Qapıya doğru zərbə, blok, daha bir zərbə gələcəkmi? Zərbə, qapı tiri, növbət zərbə lazımdır. Yox, müdafiədən çıxardılar və hələ ki təhlükə soğuşmu bindi nəhayət. Üstün başlayan tərəf qəbəli oldu amma artıq komandamız da üz. Ötürmə elə də yaxşı alınmadı və topu təhlükəli zonadan çıxardı. İndi qapçı ilə üzbəyüz qalıb futbolçumuz. Qolu vurmaq lazımdır artıq. Və bu da gol. 8-ci dəqiqə hesabı açırıq. Rəqibin kobud səhvindən maksimum yararlanır kapitanımız Yusif Quliyev. Yaxşı oldu. Burada rəqib futbolçunun kobud səhvinə fikir verin. Və yekunda da Yusif Quliyev, Danil Bayramarını geridə qoyaraq topu boş qapıya göndərdi. Necə yerinə yetirəcək bu zərbəni? Birbaşa qapıya doğru zərbə, qapı tiri! Möhtəşəm yerinə yetirdi. Bir qədər əvvəl çempion olan Nihya Petkunun qardaşıdır. Və növbəti ötürmə, zərbə lazımdır. Zərbə lazımdır, zərbə və qol! 11-ci dəqiqə 2-0 olur. 2-0 üstünlüyümüzü bir qədər də artırırıq. Sonraki dəqiqələrdə təşəbbüs tam olaraq komandamızın tərəfinə keçdi. Burada Rəşad Şirməmmədli gözəl oynadı. Əli Hacızadə. Dəqiq olmadı. Və yenidən komandamız topa yerəndi. Növbəti qolu vura bilərik. Mərkəzə ötürmə. İbrahim zərbə və qol. 18-ci dəqiqə 3-0. İbrahim Eynullalı. O da üstünlüyümüzü bir qədər də artırdıq. Burada kapitanın topu ələ keçirməsi, daha sonra məhsuldar ötürmə ilə yadda qalmasını xüsusi qeyd eləmək lazımdır. Və müdafiədə sayılığı əldən vermədi. İrəli ötürmə. Boşluq var sol tərəfdə. O cinahı görmək lazımdır. Kapitan o cinahı gördü. Növbət qol vura bilərik. Qapıya doğru zərbə və qol. 29-cu dəqiqə 4-0. Və bu da Kaya Petkunun gol sevinci. Yusif Quliyev istədiyini edə bilmir meydanda. Təbii ki, onlara imkan vermirik. Bu arada ilk hissəni başa vurur. Murad Səlimov ilk yarıdan sonra 4-0 hesabı ilə öndəyik, dəyərli izləyicilərimiz. Azaldır, bir qədər azaldır. Baxırıq episodun təkrarına burada. Penalti zərbəsi və düzdür istiqaməti. İndi komandamız əks hücuma çıxır. Kapitanımız sürəti hesabına rəqibini geridə qoydu. Və bir ötürmə lazımdır. Zərbə və qol! 34-cü dəqiqə. 5-1 olur hesab.
Yusif Quliyev. Bəli, sürəti hesabına rəqibini aldatdı Yusif Quliyev. İbrahim Eynullalıya ötürməsini verdi və İbrahim də bu fürsəti boşa vermədi və vurduğu qoldan sonra sevincini məhz kapitanla qeyd elədi. Yenidən top qəbələdədir Fernando Bayramari. Yenə ələ keçirdik topu. Sağ cinahdan komandamızın növbət əmrəsini şahidliyi edirik. Arı ötürməsi. Kaye, Kaye 6-1. 37-ci dəqiqə 6-1 olur. Qədər də artırırıq. Burada məsuliyyəti öz üzərinə götürdü. Fərdi göstəricilərini nümayiş etdirdi. Kaye Betku. Və beləliklə növbəti qolunu vurur. Komandasının 6-cı, özünün 2-ci. İşarə gəldi. Kaye birbaşa qapıya zərbədir bu? Daha bir zərbə və qol. 7-1. 7 nömrədən 7-ci qol. Yusif Quliyev kapitan. 7 gol vurulub bu qarşılaşmada və həmin 7 qoldan 5-ində iştirak edib. 2 gol, 3 məhsuldar ötürmə. İlk dəqiqələrdən. Yenidən Yusif topladı. Yusif sürətli işə saldı. Qapıya doğru zərbə. Gol! Yusif Quliyev. 8-1. 3 gol, 3 məhsuldar ötürmə. 8-1 olur hesab. Burada topu çox irəli buraxdı özündən, amma fikir verin sürətinə. Sürətinə fikir verin. Və topu da əsil peşəkar futbolçular kimi qapçının başı üzərindən tora qoyur. 12 komandamız da çıxış edir. Ucaboy futbolçu növbəti zərbə. Yaxşı davam edir. Güzel zərbə idi həqiqətən. Əli. Əli iki rəqibini geridə qoydu. Mərkəzi ötürməsi yaxşı düşünmüşdü. Qapı doğru zərbə. Və növbəti zərbə. Top qapıdan aralı keçdi. Baxırıq episodun təkrarına. Növbəti zərbəni çətinliklə zərərsizləşdirir Bayramari və qaydan top ciddi təhlükə, ciddi zədə getirə bilərdi, amma hər şey yaxşı yekunlaşdı. Rəsul oyuna fəal qoşulub, qapıya doğru zərbə və möhtəşəm qola şahidliyi eləyə bilərdi. Qapı tiri qonaqların köməyinə çatdı. Baxımlı qola çevrilmədi. Baxırıq episodun təkrarına. Sol ayaqla. Bu nə zərbə idi belə. Rəşad Şirməmmədli. Komandamız altdan top oyuna daxil eləyəcək və beləliklə qarşılaşmanı başa vurur. Murad Səlimov